Tapın görək sabah nə gündür? Mənim dədəmin hansısa il dönümüdür. Rəhmətlik anamın qardaşın il dönümüdür. Nə istəyirsən o dünyadan? Bir dənə qəbirstanda çıx. Sabah mənim ömürgün yoldaşımın doğum günüdür. Qızın ad günün kişinin oğlu Türkiyədə keçirdi. Bizim pulumuz var Türkiyəyə getməyə. Bu dəqiqə sənin heç nə borcalanmıram. Sənin anan ölməyib ha. Qapı-qapı gəzmişəm, yığmışam. Qasım gedər, evin böyüyüdür dana. Yox, yox, mənə görən deməz ki, oğlun anı. Ay sağ ol, inanırsan bax bu dəqiqə onu deyəcəkdim, dədəm məni qabaqladı. O sənin qəlbinin gözəlliyidir. Bunu həmişə demişəm. İcazə versəz əgər, bu evdə bir yerdə keçirdək ad günümü. Mənim ağzımdan döf onu. Mən gedim Qəmər. Yayımın xüsusi sponsorları Qardaşlar Mebel, QX Məişət Texnikası, sponsorlar Permalit Boyaları, Oxu Tədris Mərkəzi, Central Klinik, ECS Xaricdə Təhsil Mərkəzi. Kənd havası şənbə günü saat 20-də Xəzərdə.